Vətən sevgisi ilə qəlbi doluydu. Onun getdiyi yol döyüş yoluydu. Vətənpərvər igidim döyüşdü mərd oğul tək. Vətən dərdi idi onun çəkdiyi ən böyük dərd. Düşmənə olan nifrət onu etdi daha sərt. Atıldı qəhrəmanım ən ağır döyüşlərə, igidlik göstərərək yol açdı zirvələrə. Dilində bir kəlməsi, yeganə sözü vardı: vətən azad olacaq, düşmənin tapdağından torpağım qurtulacaq. Bu arzu ilə, niyyətlə ən ağır döyüşlərdə fədakarlıq eylədi. Soyuq sazaq bilmədi, o irəli yeridi. Ən ağır döyüşlərin birində yaralandı. Axtarıb tapmaq üçün onun ata-anası tez cəbhəyə yollandı. Bütün qospitalları ələk-vələk etdilər. Soraq gəldi Bakıdan, onlar Bakıya getdilər. Bakıda qospitalda, əməliyyat otağında yaralı idi əsgərim. Güllə dəlib deşmişdi, sinəsindən girərək kürəyindən keçmişdi. Ana çatdı oğluna, gördü yaralarını, gözündən yaş axıdıb qucaqladı oğlunu. Ana baxdı oğlunun yaralı üz gözünə, o da böyük sevgi ilə güldü ana üzünə. Kədər nədir bilmirdi, o sağalıb yenidən müharibəyə qayıtmaq arzusunu deyirdi. Ürəkli idi qəhrəman, vətəni çox sevirdi. Anam kimi vətənim çox əzizdir deyirdi. Vətənin azad günün o gözləri ilə gördü. Candan əziz nə var ki, öz canından vətənə əli ilə çəpər hördü. Vətəni azad gördü, vətən azadlığından. Ömrünə ömür hördü, ömür tab gətirmədi. Çünki ömür bu canı həm yaralı, həm də yarımcan gördü. Qəhrəmanım o gündən oldu elə yarımcan. Yaralımın yarasına vətəni oldu dərman. Vətən üçün canından keçən bu qəhrəmanım görən kimə tapşırdı o körpə balaların. Gözlərini yumdu o, vətənindən yeganə bayrağa kəfən kimi bükülməyi umdu o. Vətənimin qəhrəman ala gözlü mərd oğlu, doğulanda anadan o elə mərd doğuldu. Əcəl macal vermədi, sözü dilində qaldı. Körpə balaları ilə o heç halallaşmadı. Vətən azad, ruhun şaddı, qəhrəmanım qazandığın şərəf adlı ucadan da uca addı. Özün getdin, balaların qaldı tək, dedin əmanətdir balalarım Allahıma tək. Yaralım can verdi, canın tapşırdı, öldü qəhrəmanım bir cəngavər tək. Böyüdü balalar atadan ayrı, ata sevgisindən onlar doymadı. Onun Pünhan adlı oğul balası, Qənirə adlı da bir qızı qaldı. Cavan yaşda anası dünyasını dəyişdi. O gözəl ana adın öz qızına vermişdi. Böyüyüb artıq onlar, böyük uşaq olublar. Qəhrəmanın adına layiq övlad olublar. Böyüsə də Qənirə söylüyor ki, atamın əllərinin sığalı saçlarımda qalıbdı. Atalıq məhəbbətin qızıldan da qiymətli ona taxt-tac olubdu. Nəfəsin üzərində, gücün ürəyindədir, ruhun başı üstündə. Sən sağkən sığındığı sənin isti qucağın indi cənnətindədir. Məkanında rahat yat, balalarından hər vaxt sənin o gözəl ruhun cənnətində olsun şad. Bilirəm, sən balanın toyunu gözləmişdin, onu çıraq başına dolamaq istəmişdin. Bu arzuya, istəyə sən çata bilməsən də, şərəfli bir atasan, bu şərəfi, bu adı qısa ömür yolunda sən özün qazanmısan.
Artıq toyu olacaq Qənirənin yaxında. İnstitutu qurtarıb diplomunu alacaq bu ayın axırında. Qənirənin yuxusuna bu gecə əziz ata öz ruhunun nuru ilə nur tək süzüldü axdı. Cənnətindən Qənirəyə ruhun gözü ilə baxdı. Sanki nişan üzüyün o öz əli ilə taxdı. Baxışları, nəzəri Qənirənin üzündə çəkmirdi gözlərini, baxışları qalmışdı Qənirənin gözündə. Xeyir dua verdi o, qızım xoşbəxt ol dedi. O oğlanın evini ata evi bil dedi. Onun ruhu dolandı Qənirənin başına, Qənirənin gözləri qərq oldu göz yaşına. Dedi qızım, get xoşbəxt ol, sənə sağcan həm yaxşı yol. Şirin sözdü, şirin dil ol. O ocaqda, o ataya, sən gəlin yox, sən ən əziz bir qız ol.